Türkiyə lideri Rəcəb Tayyip Erdoğan'ın neçə illərdir səsləndirdiyi dünya 5-dən böyükdür bəyanatı Rusiya tərəfindən dəstəklənir. Rusiya BMT Təhlükəsizlik Şurasının tərkibinin genişləndirilməsinin tərəfdarıdır. Bunu ölkənin xarici işlər naziri Sergey Lavrov onlayn brifing zamanı deyib. BMT'nin əsas orqanlarının müasir reallıqlara uyğunlaşdırılması məsələsi böyük əhəmiyyət kəsb edir. Mən ilk növbədə Qərbin tamamilə qeyri-proporsional təmsil olunduğu Təhlükəsizlik Şurasında islahatlar aparılmasını nəzərdə tuturam. Biz Asiya, Afrika və Latin Amerikası ölkələrinin daxil edilməsi ilə Təhlükəsizlik Şurasının tərkibinin mümkün qədər tez bir zamanda genişləndirilməsinə çalışacağıq.